Müharibədən sonra Qarabağda qalan erməni silahlıları çətin vəziyyətdədir. Əksər hərbi hissələr ya dağılıb, ya da Azərbaycan ordusunun nəzarətinə keçib. İndi erməni silahlı birləşmələri Xocalı və Xankəndi istiqamətində yerləşirlər. Sputnik Armeniya yazır ki, dekabrın şaxtasında erməni silahlıları əllə yeni sığınacaq və səngər qazırlar. Onlar ekskavator istəsələr də heç bir cavab verilməyib. Ermənistan Müdafiə Nazirliyinin də artıq Qarabağdakı hərbçilərlə əlaqəsi itib. Əskərlərdən birinin fotosunu əldə etdik. Əllə qazdıqları səngər əskərin dizinə qədərdir. Belə səngərdə qorunmaq mümkündürmü? Sayt yazır. Daha sonra Azərbaycanı müqayisə göstərir. Azərbaycan ordusu ekskavatorların köməyi ilə bir neçə saat ərzində dərin səngərlər qazaraq mövqeylərini möhkəmləndirdilər. Erməni əskərlər artıq bölgədə qalmaq istəmirlər. Qeyd edək ki, 10 noyabr razılaşmasına görə Qarabağdakı erməni silahlıları Rusiya sülh məramlılarının bölgəyə gəlməsinə paralel olaraq çıxarılmalı idi.